Hazırlaşsan. Hə. Öz gücünü göstər. İnşallah turnikin sayını çoxalt. İdmansı kimi göstər ki, idmansı necə turnik eləməlidir. Ya Allah, çıx. Üzü mən tərəfə qal. Ya Allah, bismillah. Gedi. Əla, əla. Möhkəm ol. Hə, möhkəm ol. Davay, bismillah, möhkəm ol. 31, davay. 32, əhsən. Möhkəm ol. Bir dənə də elə düş. Ayaq vur qoyma. Düş.